Özvez təqdim eləyin. Bağırov Səməd Səməd dayı, Yusufoğlu. baxın, neçə vaxtdır ki bu xəstəlikdən əziyyət çəkirsiniz? Xəstəlik deyəndə ki, məndə 2002-ci ildən əziyyət çəkirik. Ancaq hələ ki, bir pensiya ala bilmirik də bu vaxta ki. 3-4 dəfə yatmışam. Halim Bak, karantin dövrüdür, pensiya da almırsınız. Bəs gəliriniz yoxsa dolanışığınız necə olur? Dolanışıq həddini atıb. Dolanışıq necə dolanışıq olur? Pensiya almıram. Sosial müavinət üçün gelmişdim. O da hərləsini karantina görə də get gel, get gel. Ayaqlarım da elə vəziyyətdədir ki, sizin inandırım heç gedib gələ bilmirəm. Bəs bu karantin müddətində ərazi üzrə icra hakimiyyəti bizdən hər hansısa bir qurumdan sizə yardım, köməklik eləyən olub? Yox, yox, yox. Ümumi bir müraciət eləyəndə sizə nə deyirlər? Mən müraciət eləməmişəm. Bəs sosiala görə gedəndə nə Ha, deyirdilər? sosiyoloji günü gelende deyirler arayış getir, arayış götürün. Sonradan deyirler ki vericilerden. Gittim vericilere, dediler Ayna Sultan'ı. Gittim oraya. Orada da kapı bağlıydı. Bir nefer çıktı, cemaat vardı böyle. Ha, gitme ne bileyim. Neyin emersen kaldı. Karantin dedi. O da kaldı bu yakınlarda yeni gitti. Şimdi siz kömək istəyirsiniz de. Bəli, kömək istəyir, kömək. Təqdim edin. Mən Adil Bağırov Səmədoğlu, 1980-ci ilin avqustun 20-si anadan olmuşam. Yəni bu atam xəstədir, gepatit xəstəsidir. Dəfələrlə yatıb Məştəqədə, 28-də, Bayılda. Yəni anam da onkoloji xəstədir, şəkər. Böyrəyində, ödündə daşı var. Yəni heç bir yerdən gəlir yox, bir şey yox. Mənim özümdə xəstəliyim var, 17 beynən. Hara gedirəm götürmürlər işə. Yəni heç bir yerdən yardım yox, kömək yox. Bəs bu koronavirüsünə əlaqədar 190 manat vətəndaşlara yardım oldu. Həmin yardım ala Xeyr, bilmisiniz? mənim ünvan qeydiyyatım olmadığına görə, yəni mənə atqaz gəldi ki, yəni qeydiyyatınız yoxdur, yəni sizə düşmür. Bəs bu karantin vaxtı hər hansı ərazi üzrə qurumunuzdan sizə yardım, Yox, köməli heç bir olub? maraqlanıb eləməyiblər, nə gəlib qapını döyməyiblər, heç bir yardım yox. Yəni atamla anama mən baxıram köməkliyini. Ümumi vəziyyətiniz haqqında nə deyə Ümumi bilərsiniz? vəziyyət göz qabağında da yəni. Yəni karantinə bağlı, yəni az öncə prezidentin göstərişi olsun, karantinə bağlı, yəni heç hara geri götürmürlər, yəni sonra çıxa bilmirik, yardım yox. Yəni xahiş eləm imkanlı adamlardan, insanlardan, yəni bizim bir ailəyə kömək olsunlar, dəstək olsunlar. Yəni bir anam xəstədir, onkoloji, atam da gepatit xəstəsidir. Özünüz de hastasınız. Yəni bəli, mənim özüm də 17 bir xəstəsiyəm. Yəni nevroz bəndə əsəbinə bağlı. Ünvanınız nədir? Ünvan Bakı şəhəri Suraxanı rayonunun Yeni Günəşli qəsəbəsi Massiv AB bina 10 mənzil 12. Əlaqə nömrəm 055 275 58 74. Atanız sizinle burada Bəli, yaşayır. mənimlə qalırlar burada. Bunlar imkanlı şəxslər də məmurlardır da, icra başçıları. Yəni Suraxanı rayon icra hakimiyyətindən kömək istəyirsiniz. Bəli, icra hakimi Suraxanı rayonu olsun, ya məsəlçün aidiyyatı bir qurumlardır. Yəni kimsə sizlərə kömək eləsinlər, yəni xəstə ailə yazıdır. Ad familiyam deyim. Bağırova Gövhər Hüseyin qızı. 2013'dən onkoloji xəstəyəm. Güclü ağır əməliyyat keçirmişəm. 25 şüa almışam. Bir daxili şüa almışam. Həm şəkər xəstəsiyəm. İmkan yoxdur. İmkanımız olduq qədər zəifdir. Bu karantin müddətində də heç kim qapını döyüb demədilər ki, elə burada xəstə insanlar yaşayır. Bəlkə bir nəyəsə ehtiyacları var. Vəziyyətimiz pisdir. Özdə kirada qalırıq. Bəs sizə heç olmasa hər hansısa bir yardım olundu mu? Yox, yox, yox. Oğlum yazdı. ATV-yə yazdı. Kanallar belə gəlib Gəlmədi. çəkmədi. Xəzərə özü gedibdi. Orada yazılıb. Heç şikəstə. Yəni, heç bir yerdən kömək gəlmədi. Mən özüm 6 aydan bir müayinələrdən keçməliyəm. Bu onkoloji xəstəliyi elə bir şeydir ki, heç düşmənimə də qismət olmasın. İmkan dairəsində 2 ilim olacaq. Mayın 12-si 2 ilim oldu. Mən keçə bilmirəm. Kömək istəyirsiniz Kömək ki, istəyirəm, hə. İmkanlı, müayinələrdən hə, keçməyinizə. imkanlı ailələrdən, Baxın nə ki, bilim. heç bir yerdən gəliriniz yoxdur, Gəlirimiz şey. yoxdur, heç bir Bəs yerdə. dolanışıq necədir? Çox pis, çox pis. Olduq qədər pisdir dolanışımız. Hal-hazırda. Ev falan
ödememesi için bizi evden çıkartmak istediler. Karşı ile bize kömür edildi. 2 aydır ki ödeyebilmedik. Vəziyyətimiz onsuz da bilirsiniz ki, vəziyyətimiz çox pis. Həddindən artıq pis. Heç bir yerdən gəlir yoxdur. Qalmışıq beləsinə pis vəziyyət. Yəni kirayə pulunu ödəmədiyinizə görə evdən çıxardılar sizə? Hə, hələ bir söz deyirlər, bəli. Yəni kömək istəyirsiniz ki? Kömək istəyirik ki, yardım eləsinlər də bizə. İmkan dairəsində kimin gücü çatır, kimin imkanı çatır.